Salam uşaqlar, bugün Rus dili 10-cu sinif üçündür və 30-cu dərsimizdir bizim. Videolarım davamlı olması üçün sadəcə bəyənməyiniz və abunə olmanız kifayətdir. Tak, Anton Çexov, onun əsəri Человек в футляре, Qılaflı adam və ikinci bölümdür. Gəlin oxuyaq və mən tərcümə edeyim. Так-то в гимназию назначили нового молодого учителя истории и географии. Приехал он не один, а с сестрой Варенькой. Bir dəfə gimnaziyaya yeni, gənc bir tarix və coğrafiya müəllimi təyin olundu. O tək deyildi, bacısı Varenka ilə birlikdə gəlib. Она очаровала Беликова на именинах у директора. Deyir ki, o direktorun ad günündə Belikovu heyran etdi. Тогда все решили, что брак Вареньки и главного героя – это возможный способ вывести город из того странного состояния, в котором он оказался из-за Беликова. Deyir ki, deməli sonra hamı qərara aldı ki, Varenka ilə baş qəhrəmanın evliyi şəhəri Belikov səbəbilə düşdüyü o qəribə vəziyyətdən çıxartmaq üçün mümkün bir yol idi. Однажды кто-то нарисовал и разослал всем учителям и чиновникам города карикатуру на Беликова, на которой он идет с Варенькой под руку, а внизу надпись «Влюбленный Антропос». Deməli, bir gün kimsə şəhərin bütün müəllim və belə deyək də, məmurlarına Belikovun karikaturasını çəkib göndərdi. Karikaturada o Varenka ilə qol-qola gedirdi və aşağıda yazılıb aşıq antropos. Antropos da Yunan dilindən insan deməkdir də. Эта карикатура произвела на Беликова тяжелое впечатление. Bu karikatur Belikov deməli üçün çox bir ağır təsir elədi ona da bunu. В тот же день он, еще не отошедший от случая с карикатурой, увидел Вареньку с братом, катающихся на велосипедах. Deməli, o günü də, yəni həmin gün hələ karikatura hadisəsindən özünə gəlməmiş Belikov velosiped minən Varenka ilə qardaşını görür. Беликов оцепенел и побледнел. Ему показалось неприличным катание на велосипеде. Deməli, Belikov donub qaldı və soldu. Ona görə ki, velosiped minmək elə bir pis bir iş idi də onun üçün. На следующее утро он пришел к Коваленко и начал говорить ему о том, что как неприлично учителям ездить на велосипеде. Və ertəsi səhər deməli, o Kovalenkanın yanına gəlib və müəllimlərə velosiped minməyin nə qədər yaraşmaz olduğunu söyləməyə başladı. Их встреча закончилась ссорой, Коваленко столкнул Беликова с лестницы və onların görüşləri tez bitdi və Kovalenko Belikovu pilləkəndən aşağı attı. Так, дальше. Варенька увидела помятого Беликова и подумала, что он упал с lестницы sам, после чего начала хохотать. Varenka əzilmiş Belikovu gördü və onun pilləkəndən özü yıxıldığını düşündü. Bundan sonra belə deyək də başladı gülməyə. В конечном счете герой ушел к себе домой, лег и больше не встал, а через месяц умер. Nəticədə qəhrəman evinə getdi, uzandı və bir daha durmadı. Bir ay sonra isə o öldü. Хоронили его все, а после похорон испытывали не грусть, а облегчение. Deyir ki, onu hamı dəfn etdi və dəfn mərasimindən sonra kədər deyil, bir rahatlıq hiss etdi hamı. На этом завершается история Буркина. Və beləliklə Burkina hekayəsi burada bitir. Так. Gəlin, indi burada yeni sözlərimiz var, uşaqlar. Onları da mən deyim sizə. Очаровать, радовать, heyran etmək. İmenini, день рождения, burada da ad günü deməkdir. Antropos, bu Yunan dilindən человек deməkdir, yəni insan deməkdir. И оцепенеть, zastыть, замереть, da, yəni donub qalmaq, hərəkətsiz qalmaq deməkdir. Так, dördüncü tapşırığımıza gedək. Deməli, подберите антонимы к следующим словам. Антоним, yəni əks mənalı sözləri. Назначить, приехать, молчать и завершить sözlərinə gəlin onları da yazaq. Так, назначить, уволить, отстранить,
Приехать, уехать, покинуть да дея белярсиңиз. Молчать, говорить, разговаривать, завершить, начать или начинать deya siz deya белярсиңиz bu şekilde. Так, geçək 5-ci tapşırığımıza. Составьте словосочетание с новыми словами. Burada söz birləşmələri biz yazmalıyıq. Yeni sözlərlə. Gəlin onları da yazaq. Так. Məsələn, очаровать своей улыбкой deyə bilərik. Sonra праздновать именины, древний антропос, оцепенеть от ужаса deyə. Bax, bu şəkildə, yəni nümunədə verirəm uşaqlar. Siz də özünüz də deməli, söz birləşmələri özünüzdə yaza bilərsiniz. Tak, keçək növbəti bizim tapşırığımıza. Şifahi şəkildə olanlar uşaqlar mən keçirəm. Onu müəllimlə işləyirsiniz. Tak, burada da исправьте ошибки по тексту. Mətndən burada səhv yazılıbdır və bunları hamısı mətndə var. Варенька не могла очаровать Беликова на именины у директора. Так. Она очаровала Беликова на именинах у директора deyə burada yazırsanız. Birinci, тогда и все решили, что брак Вареньки главного героя. Так. Тогда все решили, что брак Вареньки главного героя – это, возможно, способ вывести город из того странного состояния, в котором он оказался из-за Беликова. Так, дальше. Так, однажды кто-то нарисовал и разослал. Однажды кто-то нарисовал и разослал всем учителям и чиновникам города карикатуру на Беликова, на которую он идет с Варенькой под руку, а внизу надпись «Влюбленный антропос». Так. Yəni burada uşaqlar hamısı var da bizim mətnimizdə. Так. Sonra 4-də эта карикатура произвела на прекрасное впечатление. Эта карикатура произвела на Беликова тяжелое впечатление deyə bax bu cümləni yazırsınız. Hər bir cümlədə burada səhv var. Так, onu keçdik. Sonra 10-cu tapşırıqda вставьте подходящие союзы и запишите. Deməli, bizim так, сочинительные союзы, gəlin onu da mən ən azından sizə belə deyək, izah edeyim. Deməli, uşaqlar, сочинительные союзы nə deməkdir? Bilirsiniz ki, sintaktik deməli funksiyasına görə bağlayıcılar deməli сочинительные təbiisiz və подчинительные təbiili olurlar. Düzdürmü? Və burada da сочинительные союзы bizdə и, да, в значении, тоже, также, а, но, да, в значении, но, однако, или, либо, зато, как, так, и, то, не то, не то. Burada məsələn və, sonra nə, həmçinin, nəinki, ha belə, amma, lakin, isə, ya deyə, bax bu şəkildə demək сочинительные союзıdır da bizdə təbiisizdir. Və 10-cu tapşırıqda bu bağlayıcılar var və deyir ki, hər bir cümləyə düzgün şəkildə biz onu yerləşdirməliyik. Повсюду раздается стук молотков и топоров. Снег шел и срывался сильный ветер. Рояль был раскрыт, и струны в нем дрожали. На небе облака летят и тают, да на земле творятся чудеса. Данın yerine и да yaza bilərik. Но ветер пронесся и тучи унес, и на небе стало чисто. Да, и на белой реке также виднелись черные точки. Так. 11-də, eynən burada da а, зато, однако, на. Спеть было песню грустно, но некогда грустить. Началась гроза, но дети продолжали играть. Солнце восходило, а с востока шли светлые облака. Надежда – мой компас земной, а удача – награда за смелость. Ночью шел дождь, зато утром ярко светило солнце. Ребята поужинали, однако все еще сидели у костра. 12-də də eyni. Deməli, bağlayıcıları. Burada yazılıbdı bu qırmızı ilə ki, bax onları işlətməliyik. Лыжи то проваливали снег, то скользили назад. Бывало, с самого раннего утра бегаю или на пруд, или в рощу, или на сенокос. За рекой гармонь играет, то зальется, то замрет. Будет солнце или буря, мы с тобою навсегда. Среди садовых цветов есть как нарядный, так и
скромные виды. Либо кто-то из летчиков заблудился, либо начальство прилетело. Так, 13 uşaqlar. Найдите в тексте союзы с некоторыми из них, составьте предложение и запишите. Deməli, mətndən biz bağlayıcıları tapırıq və onlardan cümlələr qurulur. Gəlin onu da yazaq. Так, uşaqlar, bax 13'də mən bu şəkildə yazdım. Вечером мы пили чай и обсуждали планы на выходные. И bağlayıcını işlətdim. Sonra на улице светило солнце, а в комнате было прохладно. Учитель сказал нам, что диктант переносится на пятницу. Я очень хотела пойти на прогулку, но внезапный дождь изменил мои планы. Bax, bu şəkildə mən yazdım. İndi keçək 14-cü tapşırığımıza. 14-cü tapşırıqda da составьте предложение из данных слов. Burada deməli sözlər verilibdir və biz bir cümlə qurmalıyıq onlardan. Gəlin onları da yazaq. Tak, videonu dayandırıb yaza bilərsiniz uşaqlar. Так. Были видны только тускнеющие огни, оставленные гавани, да черное, как тушь, neba. Tərk edilmiş limanın solğun işıqları və mürəkkəb qədər qara səma görünürdü. В рассказах Чехова часто присутствует своеобразное сочетание юмора и глубокой грусти. Çexovun hekayələrində tez-tez yumor və dərin kədərin özünə məxsus birləşməsi mövcuddur. В своих рассказах Чехов умело анализирует тонкости человеческих взаимоотношений. Çexovun deməli öz hekayələrində Çexov insan münasibətlərin incəliklərini bacarıqla təhlil edir. Ondan sonra чеховские рассказы, будучи краткими, часто содержат в себе целый мир человеческих чувств и внутренних конфликтов. Burada deyir ki, belə deyək də, qısa olmasına baxmayaraq Çexovun hekayələri tez-tez özündə insan hissləri və daxili qarşı durmaların bütöv bir aləmi ehtiva edir. Və 5-də литературное наследие Чехова вдохновляет новые поколения читателей к пониманию глубин человеческой duşi. Deməli, Çexovun ədəbi irsi yeni oxucu nəsillərini insan ruhunun dərinliklərini anlamağa ruhlandırır da, belə deyək. İndi keçək, deməli, burada da bir balaca hekayə var, onu da oxuyum, sizə maraqlı olar. Tak, bunu da tam görsədim sizə, videonu dayandırıb yaza bilərsiniz. Так, все. И в то время, когда Чехов работал над рассказом «Человек в футляре», у него был обнаружен туберкулез. Deməli, deyir ki, Çexov qılaflı insan hekayəsi üzərində işləyərkən ona vərəm diaqnozu qoyulmuşdu. Главной темой рассказа является избегание человеком жизненной правды, его замкнутость в собственной скорлупе. Deməli, deyir ki, hekayənin əsas mövzusu insanın həyat həqiqətlərinə yayınması, öz qabığında təcrid olunması, yəni kutusunda. С ней связана тема одиночества и безразличия к жизни. Bununla bağlı tənhalıq və həyata laqeydlik mövzusu da var. Имеет место и тема любви. Deməli, sevgi mövzusu da mühüm rol oynayır. Рассказ разделен на небольшие фрагменты, в которых ярко выражена основная мысль. Yəni, hekayə hər biri əsas ideyanın aydın şəkildə ifadə edən kısa fragmentlərlə bölünübdür. Чехов всю сознательную жизнь занимался благотворительностью. Çexov bütün yetkinlik yaşı boyunca xeyirxah işlərlə məşğul olubdu. Помогал собирать средства для постройки сельских школ и санаториев для бедных крестьян. O kasıb kəndlər üçün kənd məktəbləri və sanatoriya tikmək üçün vəsait toplamağa kömək edirdi. Даже в последние годы, когда он сам был тяжело болен, он не переставал в определенные часы принимать пациентов и bесплатно снабжать их лекарствами. Deyir ki, hətta son illərdə özü ağır xəstə olanda belə müəyyən saatlarda xəstələri qəbul etməyə və onlara pulsuz dərmanlar da verməyə davam edirdi. Когда Чехов узнал о том, что он болен туберкулезом, ему не хотелось, чтобы об этом кто-нибудь знал.
Çexov vərəm xəstəliyinə tutulduğunu biləndə heç kim bilməsini istəmirdi. Он никогда не жаловался и не беспокоил близких людей даже в минуты крайнего обострения мучившей его болезни. Deyir ki, xəstəliyin ən pis anlarında belə heç vaxt şikayət etməyib və yaxınlarını narahat etmədi. Belə uşaqlar, sağ olun, görüşərik.